yeni qaydalar, təkliflər vermişik, bu qaydalar qüvvəyə minəndən sonra vəziyyət dəyişəcək. Hərçə, belə tanışsınız mı o qaydalarla? Bəli, əslində, nələr dəyişir? Bəli, bəli, mən onlarla tanışam. Əslində, güman eləyirəm ki, bu qaydalar da vəziyyəti problemi aradan qaldırmayacaq. Hətta mən deyərdim ki, burada qaydaların özündə də indiki qaydalara nisbətən bəzi ədalətsiz məqamlar var. Yeganə fərqi odur ki, yəni burada indi tutaq ki, birinci dərəcə, ikinci dərəcə, üçüncü dərəcə, üç dərəcəli bir 50 dərəcələr var idi. İndi yeni qaydalarda 5 dərəcədir. Yəni bəzən deyirdilər ki, bunu müəyyən eləmək olmur ki, nə birincidir, nə ikincidir. Tutaq ki, aralıq bir şey haldır. İndi 5 dərəcə olunub ki, tutaq ki, yəni bir ilə üçün arasında bir bəli, iki də var da, yəni belə. Hə, iki də. Yox, elə bir ilə ikinin arasında da var ortaq bir. İki ilə üçün arasında da belə var. Ona görə də ümumiyyətlə, belə bir dünya praktikasına uyğun olaraq belə bir qayda 50 dərəcəsinin 5 dərəcəyə üzr verilməsi ki, bax, 50-liyin dərəcəsinin tam olaraq belə deyək də, sağlamlığın itirilmə faizinə görə müəyyən olunur. Əvvəl əmək qabiliyyətinin itirilməsi falan gedirdi. Sovet sisteminin gəlmə bir şeydir. Bu da isəs ya sağlamlığa görə. Ancaq sağlamlığın tutaq ki, 10%, 30%, 60%, 80%. Belə də, ya 100% mənim üçün qəribədir ki, hətta bir milli məsələ ilkin olaraq qanuna dəyişiklik olunanda da bu məsələ dedi ki, sağlamlıq 100% itirsə, onda onun hansı insanın sağlamlığı 100% yoxdursa, ona hansı 50% vəfat verir demək. Yəni, bunlar var. Yəni, bir dediyim odur ki, fərq, müsbət, amir bu qaydalara budur. Ancaq güman eləyirəm ki, əslində problem daha çox qanunun tətbiqində idi. Yəni, bir daha deyirəm, 50 dərəcəsinin verilməsində daha çox elə qaydalar müəyyən olunub ki, bəzən də ünsiyyətsiz bir haldır. Güya ki, yerli sahə üzrə, müvafiq sahə üzrə tibb müəssisəsinə müraciət olunmalıdır. Yaxud da o hərbçilər əsasən də qazilər, onlar hərbi hospitallardan aldığı həkim məsləhət komissiyasının rəyləri əsasında 88 səhifəli forma doldurulub göndərilir. SECO forma əsas, tibbi sosial-ekonomik komissiyası da o formada müəyyən olunur. O bütün müayinələr görüləksə olunur. O əsasda artıq 50-in dərəcəsi müəyyən olur. Bir növ ünsiyyətsiz idi. Düzdür, bu ilkin baxışda yaxşı görünür ki, arada ünsiyyət yoxsa deməli korrupsiya imkanları da azdır. Ancaq əslində bu vəziyyət məsələni bir qədər də pisləşdirir. Heç olmasa adam gəlirdi, 50 dərəcəsi verilməsində bir təkər müayinə olunurdu, üzbəyiz olurdu. İndi hər şey virtual, virtual. Yəni bu virtualların özündə də, yəni o onlayn belə müayinələrin, əlaqələndirmələrin özündə də bir problemlər var. Ona görə də xeyli insan şikayət verir. Bu heç çatımlı deyil, ağa. Hər kəsin əlbəttə, yəni o imkanları internet, belə yoxdur. Yoxdur, təbii ki, o məqamlarla razıyam sizinlə tam ki, indiki halda bunu onlayn eləməkdən, birincisi onun infrastruktur formalaşmalıdır, sonra bu qaydalar. Hələ ki, bax, bu formada qalır. Yəni, bu xeyli insan yenə də 50 dərəcə. Mən qeyd edeyim ki, bizim çox təəssüf ki, məhkəmə sistemində belə bir yaxşı olmayan presedent də var. Əgər bir tərəfdə dövlət qurumudursa, vətəndaş dövlət qurumunun hərəkətindən, hərəkətsizliyindən, qərarından şikayət verirsə, belə halda daha çox məhkəmələrdə sanki gözləyir həmin dövlət qurumunun mövqeyi necədir deyib, razı deyilsə, çox hallarda bu məsələ vətəndaşın xeyrinə həll olunmur. Bu da o konstitusiyada bərabərlik prinsipi ki var, dövlət qurumu olmasının aslı olmayaraq sadə insan yaxud dövlət qurumu, hamının məhkəmə qanun qarşısında bərabərlik prinsipinə ziddir. Məhkəmələrin özünün fəaliyyət prinsiplərinə zidd məqamlardır. Demək istəyirəm ki, yəni bu tibbi sosial ekspert komissiyasının öz haqqını ala bilməyənlər ki, məhkəməyə üz tutur, çox təəssüf ki, məhkəmələrdə də hüquqlarını tam olaraq həyata keçirə bilmirlər. O tərəfdən də indi bunların hamısı peşəkar insanlar deyil ki, buna hüquqi yardım lazımdır, bu hüquqi yardım məsələləri də xeyli dərəcədə azdır, ödənişsiz hüquqi yardım, onların maddi imkanları buna çıxış imkan vermir. Hacı bu məqamlarda yaradılır dost mərkəzi filan, onların bəs işi nədən ibarətdir? Onlar bir şəkildə yəni kömək eləyirlərmi prosesə? Asan xidmətdir, dost mərkəzidir, hansı ki müvafiq dövlət qurumları var. Tutaq ki, dost mərkəzi daha çox əmək və sosial müdafiəsi nazirliyi tərəfindən həyata keçirilən ki xidmətlər var. Bəli. O xidmətlərin bir çətir altında birləşdirilməsidir. Əslində orada da həmən sadəcə hamısı bir yerdə, bir yerdə birləşir. Yəni ayrıca olaraq dost mərkəzi nəyisə eləmək, sadəcə insan təkcə bir işinlə bağlı, əgər sosial məsələlərlə bağlı bir neçə onun fəaliyyəti varsa, o dost mərkəzində bu pəncərədən o pəncərəyə, oradan da o pəncərəyə belə gedə bilər. Yəni necə ki asan xidmətdə biz gedir, o qaydada, yəni asan xidmətdə dövlət qurumlarının nümayəndələri, təmsilçiləri olur. Bu ümumi prosesi asanlaşdırır. Ancaq
mahiyyətcə vəziyyəti aradan götürmür. Qanunlarımızda xeyli problemlər var, qeyd edeyim ki, məsələ, elə bu qaydaların özü heç müzakirə çıxarılmadı, heç vətəndaş cəmiyyətlə müzakirə çıxarılmadı, heç Əmək və Xalqın Sosial Müdafiəsi Nazirliyində İctimai Şura var, biz qoyuruq da, indi mən həm də bir vətəndaş cəmiyyət təmsilçisi kimi. Onların müzakirə çıxarılmadı. İndi sabah yenə də ilin birindən bu qaydalar tətbiq olunanda həmin problemlər çıxacaq, eyni qaydalar, eyni hallar. Yəni bu problem yaranmır. Sonra da ictimai nəzarətdən danışırıq, ictimai işlərçilikdən danışırıq. Bu qərarların modelidir. Bunu kim yəni təklif elədi, onu da bilmirsiniz. Yəni bu necə bu gündəmə gəldi? Bu qaydaları Əmək və Xalqın Sosial Müdafiəsi Nazirliyi hazırladı. Qaydalar bir müddət bu nazirliyin internet səhifəsində yerləşdirildi layihə kimi. Sadəcə müzakirəsi keçilmədi. Çox az müddətdə elə ki qaydalar təqdim oldu Nazirlər Kabinetində. İndi baxın artıq hardasa 2 ay qaldı-qalmadı o internet səhifəsində, formal olaraq yerləşdirildi. İndi heç son variant, yəni bu da yoxdur. Nazirlər Kabinetində təqdim olunub. Nazirlər Kabinetində artıq hansı, yəni bu qərarın bunu təsdiqləməlidir. Əslində, yəni Mərkəzi İcra Hakimiyyəti, Əmək və Xalqın Sosial Müdafiəsi Nazirliyi, sahəvi nazirlik kimi bunu hazırlayıb, təqdim olunub Nazirlər Kabinetində. Yəni qanunla, bu nazirlər, onun təsdiqi, Nazirlər Kabinetinin qərarından təsdiq olunduğundan, yəni yuxarı icra hakimiyyəti kimi Nazirlər Kabinetinin səlahiyyətində olduğundan onlar təsdiqlənməlidir. Artıq yəqin ki, bir müddət bilinəcək artıq nələr var. Yəni geniş müzakirə aparılmadan bu məsələ olur. Yəni siz vətəndaş cəmiyyəti olaraq da özünüz müzakirə etmədiniz. Yəni o deyirsiniz ki, saytdə yerləşdirilmişdir. Əslində biz çalışdıq, müəyyən təkliflər verdik o saytda. Yəni bizdə bir şey də yoxdur. Biz həmişə qeyd edirik ki, vətəndaş cəmiyyəti ilə dövlət orqanları arasında, dövlət arasında həqiqi dialoq, səmimi dialoq, davamlı dialoq imkanları yoxdur. Yəni sanki bir tərəfli qaydada sən təklifləri verirsən, sən bir tərəfli qaydada fikirlər səsləndirirsən, ancaq sənə bir cavab verən yoxdur. Yəni bir bəlkə doğrudan mən bunu mahiyyətini başa düşmürəm. Qarşı bir tərəf yoxdur ki, bir dialoq imkanları peşəkar bir hal olsun, o məsələlər aradan qalsın. Tutaq ki, sabah o qanunun tətbiqi ilə bağlı tutaq ki, vətəndaş cəmiyyət təşkilatları, hüquq yolunun təşkilatlar, hansı layihələr həyata keçirəndə onun mahiyyətinə dərk edir. Yəni onu tətbiq edəndə də belə deyək də, o qaydalarla işləyəndə də, kimlərəsə yardım edəndə də belə deyək də, ədalətsizlik olmasın mahiyyəti tam dərk edərək, bilmədən olmasın. Ona görə bu müzakirələr vacib idi. Mən qeyd edirəm ki, yəni ümumiyyətlə təkcə söhbət Əmək və Xalqın Sosial Müdafiəsi Nazirliyinə getmir. Bir sıra mərkəzi icra hakimiyyətindən 1-2 çıxmaq şərti ilə ümumilikdə, yəni bu praktika yoxdur, bu müzakirə yoxdur. Mən həm də deyim ki, bizdə qanunvericiliyin inkişafında da müəyyən məqamlar yoxdur. İndi həm də onların sosial təminatları var, axı qazilərin, yaralıların müalicəsi ilə bağlı məsələlər var. Valla elə adamlar müraciət edir ki, baxırsan, heç bir imkan elə bilmirsən. Baxırsan, burada tutaq ki, Bərdədə o şəhərin mərkəzinə ki, atılmışdı. O adam faktik olaraq 2 ayağını itirib. Maşını sıradan çıxıb da ölümdən belə deyək qayıdır. Adam zarıyır, hər yerə müraciət edir, tutaq ki, dəstək yoxdur, nəticələr yoxdur. Bizdə belə bir şey olmaz. Qanunvericilik nə deyir? Məsələn, həmin son müharibə şəraitində faktiki adam qanunvericilik məsələn niyə itirib? Müraciət edir Yaşad fonduna. Yaşad fondu deyir ki, mənim belə deyək də, heç onların əsasnaməsi də yoxdur. Qaydalar ki, prezident fərmanında deyilib ki, nələrə baxılmalıdır. O Yaşad fondu, əslində fond kimi onda bir əsasnaməsi olmalıdır da. O da yoxdur. Sadəcə prezident fərman verəndə orada bir neçə qaydalar müəyyən edilib. O da fond da fəaliyyətini onunla təmsil. Orada yazılıb ki, deməli, müharibədə yaralanaraq əlil olmuş şəxslərə. Yaralanaraq əlil olmuş. Bu hərbi qulluqçu və olmayanlara, həm mülkülərə, həm hərbi qulluqçu. Yox, ancaq hərbi qulluqçu. Müharibədə də yaralanan varsa, mülki şəxs ona da aiddir. Bax, bu ifadə fikrin yaralanaraq, yaralanıb, yaralanan və ya və hərbi əlil olan yox. Yaralanaraq. Onlar deyir ki, sən yaralanıbsan, əlillik dərəcəsini al, sonra mən sənə kömək edim. Başa düşürsünüz, bax belə bir misal kimi məsələ bunu deyim. İndi şəhid ailələrlə bağlı, bu yaxınlarda bizdə belə bir iş olmuşdu. İndi baxın da, şəhid ailəsidir. Hardasa bir il, 2 il Bakıda yaşayıb da, indi sonra gedib müharibəyə, həyat yoldaşı şəhid olub. Adamın, indi şəhid ailələrinin, yəni sosial təminatlarından bağlı prezident fərmanı var. Bu müraciət edir, faktik olaraq kirayədə yaşayıb.
müraciət edir ki, bizi ev mənzilin çəkinə götürdü. İndi hələ təmin elə yox. Hələ uçota götür, əvvəl uçota götürülür, sonra verilir. Uçota götürün, müraciət edir kim tutaq ki, Bakı şəhərində 5 il, hansı şahid ailəsin, yaxud 7 il, deməli, daimi yaşayışı olmayıbsa, həmin şəhid ailələrini mənzil uçotuna götürmürlər. Niyə bilirsiniz, niyə götürmürlər? Çox qəribədir ki, bax, bu məsələdə bunlar əsaslanırlar. Deməli, Sovet dövründə sizin də xatirinizdə olar. Mən 85-88-ci illərdə, deməli, Nazirlər Kabinetinin və Bakı Şəhər Xalq Deputatları Sovetinin, Xalq Deputatları Soveti İcraiyyə Komitəsinin belə bir qərarı olub ki, o vaxt Bakı şəhəri üçün 5 il daimi qeydiyyatın olsa mənzil uçotuna götürürsün. Elə bir o vaxt qərar 85-ci ilin qərarı ilə bugün iş görürlər. 85-ci ildə. Mən məsələnin məqamını edim. Bu məsələni biz aşağıdan yuxarı mübahisələndə də gəlirik. İndi biz istəyirik bu məsələni bir iş üzrə yox. Ümumiyyətlə, mənim yəni belə bir qərar var. Biz bütövlükdə bax, bu normanı inzibati məhkəmədə qanunla onlar baxmalıdır. Yəni, normativ hüquqi aktın belə deyək də qanunlara uyğunluğu məsələsinin müəyyən olunması ilə bağlı. Faktik olaraq, nə qədər adamın, onlarla, bəlkə də yüzlərlə adamın, insanın şəhid ailələrinin hüquqları pozulur. Bunları öz rayonlarında uçota götürürlər, Habis Bey, bəs sonra necə olur? Deyir ki, əvvəl harada yaşayıbsınızsa, tax, kişil bundan qabağa qədər. Yaxud bir il bundan qabaq. Amma məsələn, uşaqlar Bakıda oxuyursa, məsələn, 4 il yarımdır yaşayırsa, fərqi yoxdur. 5 il mütləq olmalı. 5 il burada yaşayırsa. Hətta o qaydaların yazılıb, Bakı Şəhər Xalq Deputatları Soveti İcraiyyə Komitəsinin qərarında yazılıb ki, bu qaydalar qəbul olmana qədər 5 il, bundan sonra olanlar 7 il. İndi belə çıxır ki, hamı 7 il, yəni qeydiyyatı olması vermirlər. Əslində, bax, bu qaydalar özü konstitusiyaya ziddir. Baxırsınız, nə cür ziddir? Konstitusiyanın keçid müddəaları var, 95-ci ildə hansı konstitusiya qəbul olunub. Orada qeyd olunur ki, bu konstitusiya qüvvəyə minənə qədər qəbul olunmuş normativ hüquqi aktlar bu konstitusiya ziddi olmayan həddə qüvvədədir. İndi bizim konstitusiyada vətəndaşların sərbəst hərəkəti nəzərdə tutulur. Harada istəyirsən qeyd et, orada yaşa, burada yaşa. Bu nəzərdə. Həmçinin mənzil məcəlləsi. Həm də konstitusiyanın 71-ci maddəsi orada nəzərdə tutulur ki, burada təsbit olunan hüquqlar heç kəs tərəfindən məhdudlaşdırıla bilməz. Ancaq buna baxmayaraq həmin hüquqları faktik olaraq məhdudlaşdırılır. Faktik olaraq yox, deyuri. Məhkəmələr, rayon, şəhər icra hakimiyyətləri məhdudlaşdırır. Mənzil məcəlləsində də, mənzil məcəlləsi də konstitusiyadan sonra qəbul olunur və orada da aydın şəkildə göstərilir ki, mənzil məcəlləsindən qabaq qəbul olunan hüquqlar mənzil məcəlləsinə zidd olmayan həddə qüvvədədir. Yəni, bunlar kifayət qədər əsas yəni, verir ki, deyəsən ki, təşkil eləmir. Bakı Şəhər İcra Hakimiyyəti, Xalq Deputatları Soveti İcraiyyə Komitəsində, o əvvəlki Nazirlər Kabineti deyirik biz, əvvəlki Azərbaycan SSR Nazirlər Sovetinin də o qərarları, yəni bu məhdudiyyəti nəzərdə tutub 5 il, 7 il, bu müddətlər konstitusiyaya ziddi məcəlliyə də, mülki mənzil məcəlləsinə ziddi. Ona görə də bax, belə hallarda əslində, məhkəmə bunu tətbiq etməməlidir. Hətta mənzil məcəlləsində mənzil uçotuna götürülmədən imtihana ilə bağlı konkret əsaslar göstərilir. Bunun heç biri orada yoxdur. Yəni, demək istəyirəm ki, bax, bu cür sui-istifadə də var. Bəlkə də biri axtarırlar ki, hansı formada bu məsələlərin qarşısını ala bilərlər, necə ala bilərlər, bax, bu yoxdur. İndi biz istəyirik ki, bütövlükdə həmən o iki aktın, belə deyək də, konstitusiya qanunlara uyğunluq məsələsini məhkəmə qaydasından bahsələndirək ki, və sonunda şərh versinlər ki, bu qanunlar nə dərəcə konstitusiyaya uyğundur. Uyğun deyilsə, bunun hüquq qüvvəsini dayandırsınlar. Vallahi mən bu yəni, məmurların utanmaz olduğunu bilirdim. Yəni, bu dərəcədə formada şeylər axtarırlar da, nəticədə nə qədər adam əziyyət çəkir. Yəni, paralel olaraq da həm qanunun özündən gələn problemlər sanki qanunda bir maniyə axtarırlar. Bir əmma axtarırlar ki, onu tapalar, o zəif belə deyək də, o zəif əmmanı müəyyən eləyərlər və imtina cavabı verirlər. Əvvəllər belə münasibət yox idi. İndi baxın, adamlar nədir? Şəhidlər var da, atasının bir övladıdır, Kəlbəcər rayonundan qaçqın olub. Adam istəyir ki, bir oğlu olub, o da şəhid olub. İstəyir ki, onun oxuduğu məktəbə ki, onun adı verilsin. Ad verilmir. Niyə? Çünki sonra o qanuna olan dəyişikliklərlə bağlı, şəhid adına bədiləşdirilməsi və şəhid ailələrinə dəstəklə bağlı qanunda
Əvvəl məsələ belə hal yox idi ki, şəhidi verilə bilər. Yəni şəhidin adına belə deyək, abidələr, memar onun xatirəsini əbədləşdirən müəyyən işlər görülə bilər. Ancaq küçələrə adın verilməsi üçün, yaşadığı küçə, oxuduğu məktəb adının verilməsi üçün hökmən adamın ordeni olmalıdır. Müharibədə ordeni almalıdır ya da milli qəhrəman, yaxud vətən müharibəsi qəhrəmanı adamalıdır. Ancaq o qanun qəbul olunanda bu yoxdur. Baxın, birinci Qarabağ müharibəsində nə qədər şəhidlərin adları verilib. Bizim məktəblərə verilib. Hamısı verilibdir, onlar heç... Nə yaxşı ki, verilib. Nəinki ordeni, heç medalı yox idi. Yəni, indi medalları filanlar, təltifləri yəni bu formadaydı. Yəni, demək istəyirəm ki, bu məsələlər və yanaşmalar dəyişməlidir. Mənə elə gəlir ki, bunun üçün bəzən açıq deyirlər də siyasi iradə məsələsi. Həmişə deyirlər ki, qazilərə, şəhid ailələrinə, dövlət qayğısı, prezidentin qayğısı. Yaxşı, bunlar öz yerində. Ancaq bunlara bir dur deməyən lazımdır ki, bu məsələləri qutarın, adamları incis salmayın. İndi Azərbaycanda onsuz da hələ belə deyək də, torpaqlarımızın tam azad olunması prosesi başa çatmıyor.